Ermənistan Silahlı Qüvvələrinin Azərbaycanla dövlət sərhədinin Daşkəsən, Kəlbəcər və Laçın istiqamətlərində törətdiyi təxribatın qarşısını alarkən şəhid olan Azərbaycan Sərhəd Qoşunlarının hərbi qulluqçusu Kiçik Gizir 1996-cı il təvəllüdlü Elşən Sahiboğlu Babazadənin döyüş vaxtı çəkilən son fotosu yayılıb. Sosial şəbəkələrdə yayılan foto hər kəsi kədərləndirib. Həmin fotonu təqdim edirik. Qeyd edək ki, Sərhəd Qoşunlarının şəhid hərbi qulluqçusu Elşən Babazadə Qəbələdə dəfn edilib.